Ramazan ayında məscidlərin qəlbində sülh, birlik və sədaqət gücü döyünür. Bunlar təkcə ibadət salonları deyil, həmçinin bir çox dillərin, mədəniyyətlərin və tarixin vahid bir ehtiram altında birləşdiyi məkanlardır. Bugün yüzlərlə insan orucluq ayının bitməsini qeyd etmək üçün bu müqəddəs məkanlara axın edir. Bugünün səhəri dualar və ibadətlərlə açıldı. Cavandan qocaya, kasıbdan zənginə hamısı Allaha ibadət etmək və mənəvi dirçəlişi qeyd etmək üçün bir araya gəlib. Burada hər kəsə daxili rahatlıq və bərəkət tapmağa kömək edən xüsusi bir aura hökm sürür. Hər dua ümid və uca Allah qarşısında təvazökarlıq arzusu ilə doludur. Ümumiyyətlə, məncə də ən böyük müsəlmanların ən böyük arzusu bütün dünyada sülhün olmağıdır. Çünki biz həmişə sülhün tərəfdarı olmuşuq. Bu günlər əsas xəstələr üçün, subaylar üçün, şəhidlərimiz üçün, sərhəddə olan hərbçilərimiz üçün, yağından söndürənlərimiz üçün, bütün müsəlmanlar üçün, müharibələrin dayanması üçün əsas dua elədim bunlara. Oruç bayramı əslində bu birisi saflıqdır bir. Necə deyərlər, təmizlənir, insan mənən təmiz olur. Necə deyərlər, o pis vərdişlərdən özünü qoruyur. İradənin möhkəmliyidir. Ramazan ayının bu gözəl gününün sonuna çatdırıb bayram namazı qılmışıq. Və bütün elimizi, obamızı, əskərlərimizi dua eləmişik, şəhidlərimizə rəhmət oxumuşuq. Bütün Allah cavanlarımızı qorusun, elimizin, obamızın üstdən bu qara yeli götürsün. Əsas dünyamız, dünyamızı salamat eləsin. Hamımıza can sağlığı versin. Allah heç vaxtı müsəlmanları peşmanlıq çəkməyə imkan verməsin. Təzəpir məscidində bayram namazı Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Hacı Allah Şükür Paşazadənin imamətliyi ilə qılındı. Mərasimdə ölkəmizin bütövlüyü uğrunda canından keçən vətən oğulları yad edilib, dualar oxunub. Bugün fəqət Təzəpirdə deyil, Şuşada da və Ağdamda, başqa yerlərdə, o yerlər ki, işğal olunmuşdu erməni işğalçıları tərəfindən. Bugünləri oradan azan səsləri gəlir, abadətlər olundu, namaz qılındı və bilim üçün bu çox böyük şərəfdir. Allah təala bizi qorusun, Allah bizi xoşbəxt eləsin, xalqı bizi xoşbəxt yarlayın. Allah təala bizi nə acıdıq, nə imtihan eləməsin, nə müharibə ilə imtihan eləməsin inşallah. Bir daha ben şehitlerimize rahmet diliyorum. Qazilərimizə şəfa diliyorum. Qoy bu müqəddəs bayram qəlblərimizi iman, sevgi və şəfqətlə doldursun. Allah bütün xeyirli duaları qəbul eləsin. Elmira Səfəddin qızı Fariz Quliyev, İTV Xəbər.